Allah sizinlə yoldaşınıza qəni-qəni rəhmət eləsin. Rəhmətinizə çox sağ olun. İndi siz mənə deyin görüm, bizim oğlumuz nə işlə məşğuldur? Fə! Mənim oğlum o qədər gözəl bir peşə ilə məşğuldur ki, müğənnidir. Nə? Bəli, düz eşitdim, müğənnidir. Mən müğənniyə qız vermərəm. Boşuşmadım. Nə olur ki, mənim oğluma? Gülk mü oğlandı? Mən Mütrifə, Mansa, qız vermərəm. Ay, kim dayan görürüm? Özür istəyirəm. Olar mən müdaxilə. Sən çox böyük səhv edirsən. Müğənni deyəndə bütün müğənnilər eynidir. Ya mən hamı kim olmalıyam? Üzümü dartdırmalıyam, alnıma botoks eləyib, dodağımı şişirtməliyəm. Müğənni budur. Mən kişi kimi pulumu qazanıram. Necə ki, Müslüm Məqamayevlər, Rəşid Beyputovlar olub. Mən onlardan ola bilmərəm. Gələk mən də pislərdən olum. Ya nalayiq ifadələrlə efirlərə çıxırım. Mən kişi kimi halal əziyyətində, halal səsimlə pul qazanıram. Həm də ki, yaxşı pul qazanıram. Qızınıza da yaxşı baxaram. Mən sizdən bunu heç gözləməzdim. Məni bağışda olun. Mən biraz tez reaksiya bildirdim. Sən əsil kişisən. Qızı verdin, getdi. Allah xoşqaqlarsın. Oğlum, məclisin bu yerində bir repertuarından bir mahnı oxuyur. Nə mahnılarım var orada? Yaram. Əman, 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 əman. Qurbanam bu işvə nəzə, könül istər dastan yazardı. Kimi yarısam, yollara lalələr düzərəm, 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 mən düzərəm. Mən sənin yolunda quzu kəsərəm, indi bir görüm kimin yarısam. Quzu. Quzu.